Axşam oteli. Amma Mehman Əhmədli deyil. Elə Əhmədlidir. Yaxşı, Mehman Əhmədli də amma ANS-də idman xəbərlərində deyil. Go! Buyur. Təəssüf edir, qonaqlar 1-0 hesab ilə irəlidədirlər. Mərdim Azar axtarmanı deyil. Oyunun artıq 5-ci dəqiqəsində təzə imkan tapsalar, bulaşmaq istəyirdi ki, irəlidədirlər. Və bu müqabilə oyunu qurmaq onlara nisbətən asan başa gəlməlidir. İlk oyundan sonra da Nazım Hüseynov demişdi ki, bu komandan əks hücumlar təhlükəlidir. Buyur, təhlükəli 2-ci mərhələdir. Hangi bıraxdı? Qapı boşdur. Müdafiəçilər diqqətli olmalıdır amma. Təəssüf 0-2. Hansı bizə nədir? Bu oyunçu, hansı ki indi Saşenka qolu vurdu. Vurdu. Həm qalkıb eri keçdi. Bunu başa düşdüm. Heç, bu onun işi idi. Amma indi fikir ver, topu nə qədər yoru. Top qəşəng qələbə qazanıb, sağ əli olimpik şüalığının başına. Bəli. Amma burada qırmızı vərəqə alacaq çox güman ki, müdafiəçimiz. Bundan sonra şanslarımız ümumiyyətlə çox aşağı düşəcək. Allah ağzından eşitməsin, amma eşitdi. Bu vəziyyətdə hakimin başqa yolu yox idi. Usumunduka, sən də İlqar qeyd elədiyin kimi, komandanın ən fəallarından biri. Təəssüf ki, bu vəziyyətdə çox fəallıq elədi. Olar bir balaca özə də yaxşı, 2-2 keçə bildi. 2-2, 1-2 rəqibini yaxşı keçir. Sağ cınaq, bu da yaxşı. Sol cınaqda oyuncu boşdur. Dinamo Minsk, Minsk çox sağ ol. Minsk sənə minnətdarıq. Allah ayağıma qüvvət versin. Onun zərbəsindən sonra top rəqib futbolçu müdafiəçisinə dəyib, istiqaməti dəyişdi və nə yaxşı ki dəyişdi. Ona görə mən Minskə səhərdən minnətdarlıq eləyirəm. 5 nömrəli futbolçu. Əhsən, o bizimkidir.